Nazirlər Kabineti yanında operativ qərargahın qərarına görə martın 19-da saat 00-dan etibarən Respublikanın şəhər və rayonlarında qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı, Sumqayıt şəhərlərinə və Abşeron rayonuna buraxılması martın 29-una dək dayandırılır. Qərar yalnız xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilas edici, ha belə yük daşıyan avtomobillərə şamil olunmur. Stat. Bakı, Sumqayıt şəhərlərində və Abşeron rayonunda qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı şəhərinə sərbəst giriş çıxışına icazə verilir. Sumqayıt və Abşeron istisna olmaqla ölkənin bütün şəhər və rayonlarından qatar vasitəsilə Bakı, Sumqayıt şəhərlərində və Abşeron rayonuna sərnişin daşınması dayandırılır. Ölkə ərazisindəki hava limanlarından Bakıya sərnişin daşınmasına fasilə verilir. Ticarət əlaqələrinin saxlanması, ərzaq və başqa gündəlik tələbat mallarına ehtiyacı təmin etmək məqsədi ilə xarici ölkələrdən gələn bütün nəqliyyat vasitələri ilə yük daşımalar sərbəstdir. Türkiyədə FETÖ ittihamına saxlanılan Mübariz Məsimov barədə həbs qəti imkan tədbiri seçilib. Hürriyyət yazır ki, Mübariz Məsimov və meneceri Nuray Nurcihan Pekar ötən axşam İstanbul Ədalət Sarayına aparılıb. Məhkəmə qərarı ilə Mübariz Məsimov barəsində həbs qəti imkan tədbiri seçilib. Nuray Nurcihan Pekar isə sərbəst buraxılıb. Sabah Budapeşt Bakı birbaşa çerter reysi təşkil olunacaq. Azərbaycan hökuməti müvəqqəti olaraq Macaristanda qalmış Azərbaycan vətəndaşlarını ölkəyə təxliyə edəcək. Bununla əlaqədar martın 18-də Budapeşt Bakı birbaşa çerter reysinin təşkil olunması planlaşdırılır. Məlumatı Azərbaycanın Macaristandakı səfirliyi yayıb. Məlumatda deyilir ki, həmin reys vasitəsilə ilk növbədə Vizə Air şirkətinin 15 və 19 mart tarixlərində uçuşları ləğv olunmuş Azərbaycan vətəndaşlarının təxliyə olunması nəzərdə tutulur. Parlament seçkilərinə etiraz zamanı Mərkəz Seçki Komissiyasının binası qarşısındakı divara FUMƏZİ yazmış ictimai fəal Fuad İsmayılov aclığı dayandırmağa razılaşıb. Onun 10 gündür aclıq etdiyi bildirilir. Bu barədə vəkili Cavad Cavadov məlumat verib. Martın 17-sində Binəqədidə inzibati qaydada həbs olunanların saxlandığı təcridxanada müvəkkili ilə görüşən vəkil deyir ki, Fuad İsmayılovun vəziyyətinin çox pis olduğunu görüb. Jurnalist Əfqan Muxtarlı həbsdən azad edilərək birbaşa Almaniyaya yola salınıb. Yoldaşı Əfqan Muxtarlının hazırda təyyarədə olduğunu deyib. Oturum izni ilə Gürcüstanda yaşayan jurnalist Əfqan Muxtarlı 2017-ci il mayın 29-da yoxa çıxıb və səhəri gün Azərbaycanda həbs edilib.